Salam dəyərli dostlar. Dövlət İmtahan Mərkəzi birinci hissə Morfoloji xüsusiyyətlər isim bölməsindən başlayırıq. Morphological composition of nouns. Aha. 1-ci sual. Choose a compound noun. Mürəkkəb isimləri tapmağımızı tələb edir. Demişik ki, mürəkkəb isimləri tapmağı tələb edirsə, sadə və tərkibində şəkilçi ilə, yəni düzəltmə olan isimləri Variantlardan kənarlaştıracağıq. Beləliklə, 1 movement, ment şəkilçidir. Düzəltmə. Cherry tree mürəkkəbdir. Demonstration, tion, sion, ion. Bu üç şəkilçi isimlə birləşirsə, bu deməli, daha doğrusu, sözə birləşirsə, düzəltmə isməmələyə gətirir və beləliklə demonstration düzəltmədir. Pen name mürəkkəb, snow man mürəkkəb, friendship düzəltmə. Beləliklə, doğru cavab 1-ci də A variantı. 2, 4, 5. 2-ci sual. Choose the compound nouns, mürəkkəb isimləri göstərin. Leadership, leadership demişik, ship şəkilçisi. Əgər özünü şəkilçi kimi göstərəcəksə, lq 4 variantlı şəkilçini təmsil edir. Brotherhood şəkilçidir. 5-də development ment şəkilçisidir. Deməli avtomatik variant qalacaq 2-də C. 3, 4, 6. Fireman, oil worker, newspaper. 3 Choose the line of compound nouns. Yenə mürəkkəb isimlərə araşdıracağıq. Deməli friendship. Dostluq 4 variantda şəkilçisən əmələ gətirdi. Kingdom, Tom isim düzəldir, düzəltmə olacaq. D variantında economy iqtisadiyyat sadə sözdür. E variantı actə, aktyor, bu da sözün özüdür. E, və act hərəkət etmək, er, or ar şəkilçisi peşə bildirir. Feildən isim düzəldib və e, quruluşca düzəltmə olacaq. Bizə isə Test nömrə 3-də lazım idi ki, mürəkkəb isim zərfiyəsini göstərək. Birəliklə doğru variant D variantı. Sual nömrə 4. "Choose the line of compound noun." Mürəkkəb isimlərcərgəsini göstərməyi tələb eləyir. Leadership, leader leach, e, lq 4 variantı şəkildisidir. Demişik, shipin düzəltmə yoxsa mürəkkəb sözün tərkib hissəsi olmağını bilmək üçün əvvəlcə onun şəkilçikini yoxlayacağam. Əgər dostluq, liderlik bu kimi sözlərdə lq4 variantdır. Şəkilçini təmsil edirsə, deməli bu düzəltmədir. Məsələn, warship, daze ship, sonra spaceship. Bu sözlərdə isə gəmi mənasındadır. Səhra, döyüş, daha sonra müharibə gəmisi mənalarında istifadə olunursa, bu artıq mürəkkəb söz əmələ gətirmiş olacaqdır. Davam edirəm. 4-cü testin C variantı ilə development mənşəkilçidir. D variantı brotherhood hut şəkilçidir. E variantı surf servant düzəltmədir və beləliklə dörddə cavab B variantı. Rainbow göy qurşağı, railway dəmir yolu, air mail bu bir növ hava məktubu, hava poçtudur. Belə tərcümə olunacaq. 4-də cavab B variantı. 5-ci sual. Choose the line of compound nouns. Mürəkkəb isimlər cərgəsinə göstərin. 5-ci testdə agreement - ment şəkilçidir. B variantı development - ment yenə şəkilçidir. Sonra C variantında. Eee diqqətinizə çatdırım ki, əgər söz qadın cinsinə keçmişdirsə, bu zaman e s yəni e s s şəkilçisi qadın cinsini təmsil etsə də həmin qadın cinsinə keçmişsüz düzəltmə hesab olunur. Bunu nəzərinizdə saxlayın. Deməli C variantında actress qadın cinsinə keçdiyinə görə düzəltmə hesab olunacaq. Bu variantında kindness. Nes demişdim noun sözü ilə ikisi də n hərfi ilə başlayır. Deməli nes ismin şəkilçisidir. less sifətin şəkilçisidir. Bunları yaddınızda saxlamalısınız. 5-də cavab D variantı. Armchair, bathroom. 6-da choose the line of compound nouns. Mürəkkəb isimlər cərgəsini seçməğimizi tələb edir. A6 da A variantında happiness, ness isminin şəkilçisidir. Doğrudur. Ancaq düzəltmə isim əmələ gələcək. Deməli mürəkkəb deyil. A variantı çıxdı. B variantı development, ment şəkilçidir və mürəkkəb deyil də düzəltmə isim əmələ gətirəcək. Sonra D variantında kingdom, dom şəkilçidir. Y variantında information tion sion ion. Bunlar isim düzəldən şəkilçilər olduğuna görə düzəltmə isim olacaq. Və beləliklə altıda doğru cavab C variantı bookshelf policeman. Daha sonra sual 7. Choose the line of compound nouns. Mürəkkəb isimlə cərgəsini göstərin. 6 altı, altıda dedik cavab deməli. C variantı 7-də. Mhm. Deməli, A bəndində brotherhood, hood oldu düzəltmə. B-də kingdom düzəltmə. Development, ment şəklisində düzəltmə. D variantında foundation, tion, sion, ion. Bunlar düzeltme isimleri əmələ gətirən şəkilçilərdir. Deməli, 7 yed də variant, Y variantı. Hairbrush, timetable, salesman. 8. Choose a line of compound nouns. Mürekkep isimler cərgəsini göstərin. B variantında movement, ment şəkilçidir. C variantında freedom, dom şəkilçidir. D variantı yine host, hostess. Host kişi cinsi, hostess qadın cinsinə bildirir və i double s dedik ki, düzəltmə isim əmələ gətirəcək. E variantında childhood, hood şəkilçisidir. Deməli, 8-də doğru cavab A variantı. Deməli, A variantında cavablar: chairman, toothbrush, pen knife. Keçid aldıq 9-cu suala. Choose the line of compound nouns, mürəkkəb isimlər cərgəsini tapmağımızı tələb edirlər. Beləliklə, B variantında tradition tion şəkilçisi var. C variantında application tion şəkilçisi var. D variantı attendance ans şəkilçisi var. E variantı project project orda sadə sözdür. Proyekt deməkdir. Deməli 9-da cavab A variantı. ink pot, matchbox, salesman Sual nömrə 10. "Choose the compound nouns" mürəkkəb isimlər cərgəsində tapmağımızı bir daha tələb edirlər. A variantı childhood, hood şəkilçidir. C variantında waiter-waitress deməli kişi və qadın cinsləri arasında keçid var. Waitress qadın cinsini təmsil edir. Ona görə düzəltmə olacaq. D variantında brotherhood, hood şəkilçidir. E variantı freedom dom şəkilçidir. Beləliklə 10-cu da doğru cavab B variantı. Bath house, work room, salesman. Sual nömrə 11. Choose the compound nouns, mürəkkəb isimləri seçin. A variantında poet kişi şair, poetess qadın şairə. Deməli A variantında poetess oldu düzəltmə. B variantı happiness movement mentness bunlar isim düzəldir. Deməli düzəltmə ismi olur. Mürəkkəb isim qəbul eləyə bilməyəcəm bunları. C variantında kingdom dom şəkilçidir. D variantında ə, heç bir problem yoxdur. E variantı modernity. IT isim düzəldən şəkilçilər çağrışında idi və beləliklə 11-ci sualın doğru cavabı D variantıdır. 12. Choose the compound nouns. Mürəkkəb isimlərcərgəsini seçməliyik. Deməli, sözün mürəkkəb olması o demək deyil ki, sözün uzun yazılması onun mürəkkəb olmasına xəbər verir. Xeyr. Biz mürəkkəb ism axtaranda sözün leksik mənasını əsas qəbul etməliyik. Məsələn, birinci də hairbrush. Hair və brush aralarında leksik mənalar daşıdığından ikisi birləşir, mürəkkəb sözəmələ gətirə bilər. Saint stone. Saint və stone sözləri ayrılıqda leksik mənası var. Yəni ilkin özlərinə mənaları var. Ona görə də ikisi birlikdə bir məna altında birləşə bilərlər. 3 də anniversary uzun yazılmasına baxmayaraq il dönümü deməkdir və bu söz sadədir. Warship. War və ship Müharibəlik demir ikimiz. Biz deyə bilərik müharibə gəmisi. Deməli ship burada leksik məna daşıyır və mürəkkəb söz əmələ gətirir. Importance, ance, ens demişdik ki, isim düzəldəndən şəkilçilər cərgəsindədir və beləliklə importance düzəltmədir. Yəni derivativ. Beləliklə 12-ci sualın doğru cavabı C variantı olacaq. 1 2 və 4. Sual nömrə 13. Choose the compound nouns. Davam eləyək. Deməli, necessity, et. Bu isim düzəldən şəkilçidir. Situ case, situ və case sözləri ayrılıqda leksik mənalarına malikdirlər və birlikdə bir mürəkkəb isim əmələ gətirir. Çəmədən də məktəb teapot ti tea, çay pot qazan qazança deməkdir. Deməli teapot olacaq çaydan. Admittance ans ens şəkilçisi var idi. İsim düzəldəndə və bu düzəltmə isimdir. Raindrop yağmur damlası. Bu mürəkkəb isim əmələ gətirəcək. Beləliklə 13-cü sualın doğru cavabı E variantı olacaq. 2 3 5. Sual nömrə 14. Chise compound nouns. Mürəkkəb isimlər cərgəsində seçməyimizi tələb edirlər. Disagreement ikinci sözdə. Dis də şəkilçidir, ment də şəkilçidir. Deməli bu düzəltmədir. 3-cü brotherhood bu hood şəkilçidir. Düzəltmədir. 5-də certificate sertifikat deməkdir. Söz sadədir. Deməli avtomatik 14-də cavab olacaq. D variantı. 1 seaside, 4 schoolmate. Seaside dənizkənarı, schoolmate məktəb yoldaşı. 15. Choose a noun. Ümumiyyətlə bu tip testlərdə sizdən nə? İsmin quruluşuna görə, nə mənasına görə olan xüsusiyyətlərini ayırd etməyinizi tələb etmirlər. Sizdən sadəcə tələb olunan odur ki, siz verilmiş sözlərdən isim olanını göstərəsiz. Fərqi yoxdur bu. Düzəltmə, mürəkkəb, sadə, ümumi, xüsusi, ə, konkret, mücərrəd və digər xüsusiyyətlərinin heç birinin ə, məna kəsb etməyini sizə nəzərə çatdırmaq istəmlər. Sadəcə və sadəcə ismin olmasını göstərmək istəyirlər. Deməli, nəvə, 2, 3, azə, 4, neizə bunlar isim deyil. Bunlar əvəzliklərdir. Deməli 15-də cavab E variantı olacaq. Nambə, lidə, qadınə. 16. 16-cı testdə bizə leksik mənanı ıı, bilmək kifayət eləyəcək və qrammatik cəhtdən də variantları ıı, uzaqlaşdıra bilərik. Friendly el vay isim deyil, sifət və zərfə məxsus olan şəkilçidir fluent, məsələn, fluent speech, səlis nitq. Deməli, ə, tərz hərəkət zərfini bildirəcək, hərəkət bildirir. Religion, luxury cavab olacaq 3 və 4. Yəni 16-da E bəndi. Keçdim sual nömrə 17-yə. Choose a pair of noun forming suffixes. Deməli, isim düzəldən şəkilçilər cütünü göstərməliyəm. Burda bizim ümumi belə deyək şəkilçilərlə bağlı məlumatımızın olması vacibdir. Ship hood B variantı isim düzəldən şəkilçidir. Baxaq digər variantlara. A bəndində full less bunlar sifət düzəldir. C bəndi able ik bu ikisi də sifətə aiddir. tin say l y l y yəni olacaq həm sifət də var, həm zərf də var. E bəndində i həm isimdə var, həm e, sifət də var. Os ancaq e, sifətin şəkilçisidir. Deməli bir nüansı nəzərinizə çatdırıram. ness noun n e s. -S. Bu olursa ismin şəkilçisidir. A variantında l i s, -S verib, yəni less şəkilçisi. Nes demişik ki, sifətdədir. Nes isimdədir. C variantında ik şəkilçisi var. İk olanda sifətin iks sonuna s hərfi yazılsaydı olacaqdı ismin şəkilçisi və sonu iks ilə bitən isimlər demişik ki, mücərrət mənalı isimləri bildirir. Mücərrət mənalı isimlərdə özü sayılmayan isimləri əmələ gətirir. Xüsusilə də elm, fən adları. Məsələn, phonetics, mathematics, politics. Bunların hamısının sonu x ilə bitir. İsimdir, mücərrəddir və xüsusilə də sayılmayan isimlərə aiddir. Davam eləyək sual 18-dən. Choose compound nouns, mürəkkəb isimləri seçməyimizi tələb edir. Representative tip şəkilçisi var. 3 də application tion bu. tion, sion ün şəkilçilərinin ə, bir növüdür. Qalırıq to past statesman spaceship. to past statesman spaceship. 1 4 5 18-də cavab E variantı. 19. Choose the compound nouns mürəkkəb simləri seçməyimizi tələb edir. Neighborhood qonşuluq 3 düzəltmədir. Relation ship qohumluq. Burada düzəltmədir. 2 və 3 düzəltmə. Digər variantları yoxlayaq. War ship müharibə gəmisi. Ship-in leksik mənası var. Sweatshirt e, köftə, sweter gömleçə mənasında a raindrop yağmur damlası, yağış damlası. Deməli 1 4 5 19 da cavab D variantı. Sual nömrə 20. Choose a noun isim cərgəsini seçməyi tələb edir. Burada yenə bizim sözlərin leksik mənasını bilməyimiz əhəmiyyət kəsb edəcək. Smart ağıllı, tired yorğun, necə? Ağıllı, necə? Yorğun simple ikinci söz sadə necə sadə deməli bir nüansı xatirinə gətirəm kim nə suallarla cavab verirsə bu nitq hissəsi olaraq ingilis dilində isim hara sualına cavab verəcəksə bu yer zərfliyini bildirəcək deməli diqqətli olmalıyıq əgər hara sualını verəcəksə verilmiş sözə bu artıq isim hesab olunmayacaq. Matter worker deməli matter səbəb nə, worker işçi kim? Deməli kim və nə suallarına 3 və 5-dəki variantlar cavab verə bilir. Beləliklə 20-ci sualın doğru cavabı D variantı. Sual nömrə 21. Choose a pair of noun forming suffixes. İsim düzəldəndən şəkilçiləri göstərməyimizi tələb edirlər. Burada doğru cavab 21-də cavab C olacaq. ment, dom. ment və dom isim düzəldən şəkilçilərdir. A variantında lovely sifət və zərfin tin, sayan şəkilçisidir. B variantı else, able sifətin şəkilçisidir. D variantı i həm isimdə var, həm sayı da üzr istəyirəm, sifət də var. less sifətin şəkilçisidir full ik hər ikisi sifətə aiddir. Beləliklə 21-də doğru cavab C variantı. 22-ci sual: Choose the line of compound nouns. Mürəkkəb isimlərdən ibarət olan cürgələri seçin. A variantı development mənd şəkilçisidir. explanation tion sion ion düzəltmə ismini göstərəcək. B variantı destination tion bu da düzəltmədir. Correspondent and ant şəkilçiləri var ki, bu düzəltmə ismi idi. Daha sonra E variantına baxacağıq. Examination, tion, sion, ion. Bu da düzəltmə ismi göstərir. 22-də cavab D variantı. Flashlight, groundwater, handwriting. Sual nömrə 23. Choose nouns. İsimlər cərgəsini göstər. Burda şəkilçi ilə vəziyyətdən çıxa bilərik. Isbə şalı LY xüsusi ilə LY həm sifət həm zərf də var. Sanks full. Sank full olacaq deməli full sifətin şəkilçisidir. Exhausted yorulub əldən düşmüş. Necə, nəcür suallarına cavab verir? Deməli variant olaraq qeyd eləyəcəyik. 1 5 6 Bu də öz növbəsində A variantında yer alır. Sual nömrə 24. Choose the line of nouns. İsimlər zərqəsini göstərin. Pointless less sifətin şəkilçisidir. Modest EST sifətə rast gələcək. C variantı alike. Əm zərfin sözüdür də variantı tremendous os sifətin şəkilçisidir. Beləliklə 24-də doğru cavab E variantı examina pressure expense. Sonra sual nömrə 25. Choose the line of compound nouns. Mürəkkəb isimlər olan cümləni göstər. Deməli, sadə və düzəltmə olan isimləri uzaqlaşdırmalıyam. Beləliklə busy məşğul business iş bu olacaq düzəltmə happy happiness düzəltmə sonra c variantı actə actress bu da düzəltmə qadın cinsinə keçib söz sonra e variantı conduct conductor bu da düzəltmədir beləliklə 25-ci sualın doğru cavabı D variantı. Butterfly, railway, seaman. Sual nömrə 26. Çiz the line of compound nouns, mürəkkəb isimlər cərgəsinə göstərin. B variantına diqqət eləyək. Kingdom, dom düzəltmə ismidir. C variantı movement, ment düzəltmədir. D variantı economy, iqtisadiyat sadədir. Yə variantı friendship. Ship dostluq. Artıq olacaq bu düzəltmə. 26-da doğru cavab olacaq A variantı. Right side, suit case, day dreaming. Sual nömrə 27. Choose the line of compound nouns. Mürəkkəb isimlərin cərgəsini göstərək. A variantını freedom dom çıxdı. B variantı happiness, ness düzəltmədir çıxdı. C variantı german sadə sözdür. Baxmayaraq ki, tərkibində mən sözü olsa da, german alman deməkdir. Bu qəbilədən olan sözləri xatırladım sizə. german, roman, roman, human. Tərkibində mən olsa da, sadə kimi qəbul etdiyimiz bu dörd sözdən biridir. D variantında seaside, schoolgirl, oak tree. Bunlar mürəkkəb olan sözlər cərgəsidir. Yeri gəlmişkən doğru cavab D variantıdır. E variantında isə childhood, food şəkildirs. Və beləliklə 27-də cavab olacaq D variantı. Keçid alırıq 28-ci suala. Choose the line of compound nouns. Mürəkkəb isimlər cərgəsini göstərməyimizi tələb edir. B variantı haybird sadə isimdir. C variantında agreement ment düzəltmədir. D variantı friendship ship düzəltmə olacaq. Dostluqdan gedir söhbət. E variantı information tion sion ion. Deməli 28-də doğru variant A variantıdır. 29. Choose the compound nouns. Artıq bizdən özü şərtdə tələb edib ki, mürəkkəb isimləri tapaq. Actress acta actress Deməli aktyor aktrisa qadın cinsinə keçid aldığıma görə düzəltmə qəbul eləyəcəm. Introduction tion sion ion var 4-də. 5-də librarian ian şəkilçisi var. Düzəltmədir. Doğru cavab: hedig, payday, pocket book 1, 3, 6. 29-un doğru cavabı A variantındadır. 30. Choose the line of compound nouns. Mürəkkəb isimlə cərgəsini seçək. A variantı independence ans ends düzəltmədir. C variantı development ment düzəltmədir. D variantı brotherhood hood düzəltmədir. E variantı leadership liderlich düzəltmədir. Deməli 30-cu sualın doğru cavabı B variantı. Sea port dəniz limanı, newspaper qəzet, news xəbər, paper kağız, railway dəmir yolu. Burda mürəkkəb olaraq B variantı uyğun gəlir. Bəli, keçək daha 31-ci suala. Choose a noun. İsimlər olan cürgəni göstərməyimizi tələb eləyir. Deməli, xatırlayaq tərkibində ing olan hansı nitq hissələrinə uyğun sözlər rastımıza çıxa bilərdi? İsim, sifət, gerund və zaman. Yəni fel bölümlərində biz ing-li sözləri görə bilərdik. 31-ci test sırf bizim söz ehtiyatımıza səslanacaq. Interesting, maraqlı, necə? Beginning, başlanğıc, nə? Boring tarıxdırıcı, can sıxıcı, necə? building bina, nə? bina. surprising təəccüblü, necə? Deməli, 31-ci sualın doğru cavabı E variantındadır. 2 və 4. beginning nə? başlanğıc. building nə? bina. 2 və 4. Sual nömrə 32. Which suffixes can be added to the word real? Hansı verilmiş şəkilçilər bu sözlə uyğundur? Yəni bunları əlavə etmək olar real sözünə. Burada bu tipli testləri tapan zaman kişi bir taktikadan istifadə eləyə bilərik. Deməli, sözü tələffüz eləyirik. Əgər normal qulağa yatım və ıı, qulağa xoş gəlirsə həmin sözün tələffüzü onu qəbul edə bilərik. Məsələn ola bilər ki, imtahanda sizi e, elə bir sözlə qarşı-qarşıya qoysunlar ki, hətta o sözü birinci dəfə də görürsüz. O da ola bilər. Baxaq, birinci şəkilçini yoxlayaq. Real hood. Nəsa yaxşı alınmadı. Real dome, yəni ümumi təcbət səslənir. Reality. Gördüz? Məsələn, televiziyada proqramlar da var. Reality show. Mümkündür. Realism. Normal Asanlıqla tələffüz edə bildim. Deməli, reality, realism. Amza gəlin baxaq relationship. Relationship, yəni nə qulağa xoş gəlmir, nə səslənməsi bir az çətinliyi törətdi. Deməli, 32-ci testin cavabı olacaq E variantı. 3 4. Keçid alıram 33-cü suala. Choose the words with which the suffix -ship forms a noun. Yeni sözləri seçmək lazımdır ki, ship şəkilçisi ilə uyğun gəlib isim düzəltsin. Leadership, leadership uyğundur. Childhood yox, childhood olar. Championship, çempionluq uyğun gəlir. Kingship, kingship yox, kingdom olsaydı uyğun oydı. Free ship olmaz freedom olar, azadlıq. Friendship dostluq. Uyğun gəlir. Deməli 33-cü testə cavab B variantını qeyd edəcəyik. Leadership, championship, friendship. Keçid alıram 34-cü suala. 34-də yenə söz ehtiyatına əsaslanan testlərdəndir. Cavab olacaq D variantı. Remedy, permission. Sonra sual nömrə 35. Sous hamar deməkdir. Məsələn 4-ü oradan ə, imtina eləyə bilərsiz 34-də. Yəni remedy və permission hər ikisi isimdir, yəni nit hissəsinə görə. Sonra 35. 35-ci sualda which suffixes can be added to this word tour? Hansı şəkilçilər tour sözünə əlavə oluna bilər? Tourness olmaz. Turtition olmaz. Turdon olmaz. Amma tour turizm, tur, turist, 4 və 5. 35-in doğru cavabı A variantı olacaq. Keçid alıram, sual 36-ya. Which suffix forms nouns from the verbs leader and friend? Hansı verilmiş şəkilçilər lider və dost sözləri ilə birləşərək isim düzəldəcək? Təbii ki, bu olacaq leadership, friendship cavab C variantı. Which suffix forms nouns from the verbs conduct and sell? Bu peşə bildirən şəkilçi r er or arı tələb edən testdir. Conduct-də, sell-lə. Konduktor və satıcı. Which suffix forms nouns from the verbs enjoy and develop? 38-ci sualda enjoy və develop sözlərindən isim düzəltməyimizi tələb eləyir bəna liklə 38-də doğru cavab olacaq A variantı. Enjoyment, development. 39. Weed suffix from nouns from the verbs move and agree. Move və agree feillərindən isim düzəltməli. Beləliklə, movement, agreement. Cavab B variantı. Sual 40. Choose the suffix which forms nouns from the verbs servant assist. Serve assist feillərindən isim düzəltməyimizi tələb eləyir. Deməli, servant assistant olacaq B variantı. Sonra keçid ala 41-ci suala. Choose the line of nouns. Sadəcə isim olan cürgəni tələb eləyir. Bu da yenə sözün ehtiyatına əsaslanır və təbiidir ki, sözün ehtiyatı qaydasında olanda testi tez test həll etmək mümkündür. A variantı security active, active adjective sıfatdır. B variantı plump sıfatdır, kök deməkdir. E variantı attractive cəlbedici sıfatdır. Careless D variantında var. Qayğısız, witsiz, bewitch polite nəzakət, nəzakətli deməkdir sifətdir. Beləliklə doğru cavab C variantı olacaq. Dependence, scent. 42 Choose the line of nouns, isimlər olan cür yəni seçməyimizi tələb eləyir. Burda cavab ə, deməli olacaq A variantı cruel qədər. Necə? Qədər sifətdir. C variantında tiny. Bu tiny çox kiçiyi, çox xırda olanda deyirik tiny. B variantı tall daha hündür, daha uzun. D variantında highly, elvay həm sifətin, həm zərfinin şəkilçisidir. B variantı doğru cavab olacaq. lecture, disorder. Sual nömrə 43. Choose the suffix which forms nouns from the words strong and long. Dərsi sizə elən zaman mən qeyd etmişdim. Strong və long sözləri th ilə birləşir, yəni C variantındakı şəkilçi ilə. Beləliklə arfoqrafik dəyişikliyə uğrayacaq. Strong olacaq strengths, long olacaq langes. Beləliklə sonuncu sualları müzakirə eləyək. Sual nömrə 44. Choose the line of nouns. İsimlər cərgəsinə göstərin. A variantı fabillus, aus sıfat şəkilçisidir. C variantında glamorous yenə o sıfatın şəkilçisidir. D variantı incurable, able, able şəkilçiləri sifətə məxsusdur. E variantı nomadic ik sıfatın şəkilçisidir. Beləliklə 44-də doğru cavab variantı olacaq B. Courtesy, prediction, danger